Washington Post GSD Xitayının Facebook ve Twitter sanlıq məlumatlarını avtomatik yığvaladığan ve onu Xitay mülazimetlerde dəl vaxtıda saxlaydığan yumuşak detal işləb çıxarğanlıqını, bu arqalı qarib dünyasıda casusluq qılıdığanlıqını oturquydu. Xəbər qılınışçı $216,000 məbləğ silinğan Beycan Saxçı Axbırat Programısı qariblərinin Hong Kong ve Tayvandaki söhbət xatırlarını təhlil qılıdı. Şarkı Türkistan'ki bir merkezde bolsa, çet eldeki Uyghur tılda yazılgan mezmulla sandanğı hatırlındı. Nikaragua Tayvan bilen bolgan diplomatik münasibetini ahırlaştırıp uzun etmey, Xitay 1990 yıldan başlapta kalgan Nikaragua'dan baş elçihansını kaytadan açtı. Otra Amerika devleti Nikaragua, aldın kayda Tayvan bilen bolgan barlıq diplomatik münasibetini ahırlaştırıp Xitayni tallagan idi. Avrupa İttifaqı yeni yadro elektr istansiyası ve təbii qaz elektr istansiyalarını yeşil məbləğ seçdirməyə ayrışqı təyarlıq qılmaqda. Avrupa İttifaqı komiteti əza dövlətlərdəki yadro ve təbii qaz sahələrə enerji sərilməsini türgə ayrış toğrusunda mütəxəssislərdən məsləhət soruşdan başlanğanlığını elan qıldı. Bayanatta türgə ayrış arqılıq Avrupa İttifaqının 30 yıl içində kilomatqa mas kiladığan çoğ qorxuqqa aylanış nişanığa yetiş üçün məbləğ seçilişinə zörür fəaliyyətlərə yetəkləşdi məqsəd qılınğanlığı göstərildi. Şimali Koreya rəhbəri Kim Jong-un dövlətinin hərbi iqtidarını texnə küçüytdiğanlığını etdi. Şimali Koreya Mərkəzi Axbarat Agentliğinin xəbərinə qarağanda, Kim Jong-un hakimiyyət beşiyindəki işçilər partiyasının ümumi yığınında söz qılıb, xalqara siyasət və Koreya yerim aralığının künsiri muqumsizləşib atqan hərbi mühitinin ulanı dövlət müdafiəsini küçəyitişkə iştirib atqanlığını oturub qoydu. Pakistan ile Hindistan yadro əslahalarının hücumunu aldın iliş məqsəd qılğan kilişim dairisi de yadro əslahalarının tizimliki özara həm bəhərildi. Pakistan Taşıqışlan Ministerliğinin bayanatı qırğanda İslam Abad ve Yeni Dehli 1988 yılı 13. ayının 31. günü iki devlet otursuda tüzülgən ve 1991 yılı 27. yanvarda sıxlanğan kilişim dairisi de yadro əslahalarının tizimlikini bir-birgə tapşırğan. Xitayın Uyğur qırğınçılığına qarşı xalqara inkaslarının küçəyişi və qışlıq olimpik tənərkət müsabiqəsinin boykot qilish qərarının keyni-keynidən oturğa çıxışı bilən İslam dünyasının sufi kişilərinin diqqətini qozğan idi. Xalqara imamlar kengişi İslam dünyasında tunca bulub bu haqda bayanat elan qıldı. Kengiş özlərinin olimpikini boykot qıldığanlığını və Uyğurlarının yenidə oturduğanlığını elan qılğan idi.